uşaqlar. Kompüter arxitekturasının əsaslar. Siz ümumiyyətlə birinci kurslarda keçmisiniz. Birinci kursda kompüter arxitekturası nədir, kompüter texniki hissəsi nədir, proqram təminatı nədir, bunlar haqqında məlumatınız var. İndi biz bu gün sizlə nəyə öyrənəcəyik? Bunları həm təkrar baxacaq, kompüter arxitekturası nə deməkdir, fənniniz haqqında daha geniş məlumatınız olsun. Həmçində bu neçənci dəyərlər, düz mən lövhədə orada açmışam, görə bilərsiniz, sizə qaynaqlar da verəcəm. Məlumatlar da verəcəm, PDF formatında, elə sizə Gmail qrupuna təşkilidir. Görürsünüz, kompüter arxitekturası nə vaxtdan yarandı? 1945-ci ildə von Neyman arxitekturası var. Bu arxitekturanı yaradan da, demək von Neyman. Baxın, burada onun strukturu var. Bu strukturu yaxından götürür, mən bunu biraz yuxarı edeyim. Demək, nə var? Yaddaşı var idi bu arxitekturanın. Sonra idarə etmə qurğusu var idi, hesab mənfiq qurğusu var idi, cəmləyicisi var idi, bir də nəyi var idi? Giriş-çıxış qurğuları var idi. Yəni, bu get-gedə də mən o hissələrlə, ümumi nəzərim verəcəm, oxuyacaqsınız. İnkişaf edir, nəsillər keçə-keçə, kompüter gələrdə çıxdı hazırda bizə. Demək, sistem blok formasında kiçik bir case deyə bilərsiniz, sistem blok deyə bilərsiniz. Sistem blok formasında və yaxud da ki, hal-hazırda qarşınızda gördüyünüz daha kiçik forması, notebooklar. Biz indi əvvəlcə kompüter hissələrinin, əsas görünən hissələri haqqında bir iki sual verəcəm. Kompüterin əsas hissələri, yəni görünən hissələri hansı var? Daxildən danışmaq. Sistem bloku, monitor, mouse. Bəli. Sistem bloku, bəziləri buna bir prosesdir. Sistem blokuna deyil, prosesdir. Bilirsiniz, bu səhv addır. Siz heç vaxt sistem blokunun özünə prosesdir deməyin. Bu, adi bir qutudur. Bizim verilən əməliyyat, hissələr bunun içərisində yerləşir. Və bizim dediyimiz o prosesdir sözü bunun içərisində yerləşən bir elementdir. Biz bunun ona görə də öz adına düzgün demək üçün elə sistem bloku deyirik. Bəzi hallarda case-də, yəni qutu da deyə bilərsiniz. İndi biz ilk öncə sistem blokunun tərkibində olan, daxilində olan hissələrdən danışacaq. Deyə bilərsən? Qida bloku. Qida bloku. Ana plata. Sidron. Sidron. Yəni, buna belə də deyə bilərsiniz, CD sürücüləri. Hard disk. Əsas 4 dənədir. Demək, ana plata. Qida bloku. Hard disk, sərt disk də deyə bilərsiniz və bir də burada CD, DVD sürücüsü diski var. Yəni, əsas hissəsi 4 hissədən ibarətdir. Burada qida blokunun mahiyyəti nədir? Nə iş görür? Enerjini təmin edir. Bəli, enerjini əsas təmin edir və platayı ötürür. Qida blokunun üzərində gördüyünüz kimi burada ventilyasiya var. Yəni, bunun soyuducu sistemi. Soyuducu sistem, demək bizdə enerji 220 watt, yəni neçə ilə isə daxil olur bura. Burada paylayır uyğun plataya, yəni qida bloku enerji paylayır. 12 watt, 5 watt üçün. 5, bəli, ay, sağ olun. Demək, platanın mahiyyətləridir. Demək, plata əsas hissələr üzərində cəmləyən ana platadır. Platanın çıxış qurğuları var, birbaşa portları var. Sonra PSI-2-ləri var. Bax, buradan gəlin əvvəzə platanın arxa hissəsində baxaq. PSI-2-lər var, mouse klaviyyatları üçün. İndi daha çox, daha müasir kompüterlərdə, versallarda çoxu USB-yə çevirilir. Görürsünüz, USB portları var, şəbəkə portu var, sonra videokart portu var. Videokart nə üçündür? Haranı nə işi görür videokart portu? Yəni, platadan görüntülü də ekranı ötürür. Görüntünü ekranı ötürür. İndi gəlin bunun içərisindəki detallarla tanış olaq. Hissələrlə. Bunun içərisində, platanın içərisində əsas nələr var, onun haqqında danışır. Prosesor, RAM. Çək. Prosesor, RAM, şinlər. Şinlər, deyək. Sonra? RAM, prosesor. RAM, yaxşı. Platanın üzərində yaddaş qurğusu var, BIOS
Kumoz. Kumozla biliyorsun fərqini. Evet. İndi bilmirsinizsə onu izah edəcəm. Kumozla Xazaran yayında tarix yaşasını yazdı. Kompüter istehsal olunanda vaxtdır, tarixdir, bunlar Kumozda yaxın. Kumozun öz bateriyası var, gəlin göstərək. Baxın, Kumoz buradadır. Görsənir, qabuk. Görürsün, üstündə də bateriyası var. Siz bilirsiniz də, kompüter enerjidən ayrılanda bütün sistem dayanır. Ancaq kompüteri bir aydan sonra açsanız, baxırsınız ki, tarix, vaxt olduğu kimi. Niyə? Çünki bu, Kumoz öz bateriyası var. Vaxtı, tarixi ona görə o toku var, gözdür. Hesablayır, söndürsək də belə o orada işləyir. Əgər Kumozu çıxarsa, yəni o bateriyasını çıxarsa, kompüter qaydanacaq istehsal tarixinə. Yəni, lap əvvələ, çünki beynindəki sıfırlanacaq. Sonra burada əsas məsələlərdən biri, prosesdirdir. Prosesdir, bilirsiniz ki, informasiyanı emal eləyən prosesdirdir. Emal eləyib hara ötürür, rama. Prosesdirin forması necə? Şimdi orada da göstərəcəm sizə. Prosesdir belə bir formadadır. Şimdi burada hal-hazırda üstündə çəkdirəcəm. Burada kulver var üstündə, bu soyucusudur. Ancaq burada öcə prosesdirin çıxmış formasıdır. Baxın, bu prosesdirin ovuqudur. Yəni oradan çıxın, hal-hazır üstündə edir. Prosesdir üzərində nöqtələr var, boşluqlar var, deyir. Bu boşluqlar platanın üzərində olan hansı ki o iynələr var ki, ona birləşir. Bu boşluqların adı adlandır register. Register. Bu registrlar nə edir? İnformasiyanı. Vapunun biri 1, biri 0. 0, 1, yəni 2-lik sayı sistemində qəbul edir, emal edir, ötürür RAM. Məsələn, RAM-ımız buradadır, tutar. Burada register, demək, əgər informasiyanı varsa 1, yoxsa 0 qəbul edir, bu cür də, bilirsiniz, 2-lik sayı sistemində registrin öz yaddaşı var. Register, informasiyanı ötürür RAM. Sadəcə olaraq, RAM-ın işləmə tezliyinlə, prosesdən işləmə tezliyi arasında əvvəllər belə bir problem yaranır. Gördünüz, biz bir əməliyyat edirik, ya böyle nəsə işləyirik kompüterdə bir grafik iş, donmalar yaranır. Niyə? Çünki bunun işləmə tezliyi buna nisbətən gecdir. Bu informasiyanı bura götürəndə burada gecikmə yaranır. Ona görə sonradan əlavə elədilər, keş yaddaş. Keş yaddaşın işləmə sürəti prosesdən işləmə sürəti, hansı ki o registrarın işləmə sürətinə yaxındır. Bu ötürür keş yaddaşa, keş yaddaş ötürür RAM-a. RAM hansıdır bizdə? Baxın, burada gözlə RAM-ın slotları var. Artıq biz RAM-ları çıxartmışıq burada, yəni yerləri görsədir. RAM-lar ümumiyyətlə mahiyyəti nədir? Əməli yaddaşdır. Yəni, operativ yaddaş da deyə bilərsiniz, əməli yaddaş da deyə bilərsiniz. RAM neyindir? İnformasiya, kompüter işlədiyi an, proqramlar nə qədər açmışsınızsa ekranda, nə qədər işləyirsə, tutaq ki, antivirus işə düşüb işləyir. Yəni, bütün kompüter açılan kimi görülən işlər, sizin açdığınız proqramlar hamısı hal-hazırda işlədiyi müddətdə RAM-ın yaddaşında yerlər. Biz RAM-a niyə deyirik ki, daimi yaddaş deyil RAM? Ona görə ki, kompüteri söndürən kimi RAM-ında nə varsa informasiya hamısı yox açıq. RAM operativ yaddaşı, sizin informasiyanı saxlayır. RAM-lar da bilirsiniz də, son illərdə daha böyük həcmli gigabaytlarla 32-64, yəni RAM-ımız nə qədər çox olsa, biz indi məsələn qrafik proqramların işləyəndə sizə iki proqramı eyni vaxtda tutaq ki, işləndirik. Max-ı, AutoCAD-ı, Core-u. Tələbələrdən bənzəri soruşur ki, hansı parametrlə kompüter alın ki, bunları yaxşı işləsin. Yəni artıq orada birinci diqqət ayıracağınız RAM-dır. Ki, siz tutaq ki, Photoshop-da işləyirsiniz, Max-da işləyirsiniz, eyni vaxtda bunlarda gedən prosesin hamısı bir yaddaş tutur. O yaddaş tutur RAM-da. RAM-ınızın da həcmi nə qədər çox olsa, demək siz kompüterinizin donma ehtimalı azalır. Ona görə də notebooklar dalanda, personal kompüterlər dalanda diqqət eləmək lazımdır ki, RAM-lar yaxşı olsun. RAM-ın keyfiyyətləri, RAM-ın həcmi yüksək olsun. Sonra prosesdirin tezliyi var. Bilirsiniz ki, prosesdirin tezliyi tak tezliyindən hesablanır. Tak tezliyi. Və megahertz. Gigahertz. Hal-hazırki nəsillərdə prosesdirlər gigahertz-lə. Core 7 prosesdər, Core 5-lər, əvvəllər Pentium idi, onlar hamısı Intel firmasının məhsullarıdır. Demək, əvvəllər
Daha az idi. İndi hal-hazırda gigahertzlərlə bağlı. Məsələn, Qonda 4 gigahertz. Bunlar da nə qədər çox olsa, prosesorun tezliyi o qədər artır. Yaxşı, fakt tezliyi nə deməkdir? Nə? Fakt tak tezliyi, tak. Saniyə ərzində yox. Məsələn, biz elə vaxt saniyə olsa, elə saniyə deyək. Saniyənin də içərisində tezlik var. Ha, saniyədən də kiçik tezlik. Ona deyilir tak tezlik. Yəni saniyənin içərisində, tutaq ki, bir saniyədə 2.4 GHz bir saniyədə. Əslində bir saniyədən kiçik bilmirik də. Saniyə. Ən tez bir söz də deyəndə saniyədən tez deyə bilmirik. Ancaq demək tak tezliyi ölçür. O saniyənin içərisində, biz kompüter dişi görəndə bir saniyədən də az müddətlər ki var, orada proseslər gedir. Nəyəsə açırıq, nəyəsə bağlayırıq. Bağladığımız an, yaddaşa verdiyimiz an, bizim görmədiyimiz proseslər. O proseslər həmin o tak tezliyi orada yaranır ki, saniyədən də az vaxt. Sonra növbəti əmr video karta diqqət edilməlisiniz əsas. Video kart. Video kartın da slotu var. Demək, bu slotlar vasitəsilə. Video kartın, baxın, görürsünüz arxada. Qoşulma hissəsi var. Monitora birləşir. Video kart nə işi görür? İmal olunmuş informasiyanı, hansı RAM-a ötürülür, RAM-da proses gedir, onu göndərir hara? Ekrana göndərir. Video kartın da bilirsiniz, daha indi get-gedə onda nəsilləri artır. Qrafik proqramlarda işləmək üçün Intel, Nvidia GeForce-un video kartları daha məsləhətdir. Sırf qrafik işləri daha yüksək səviyyədə göstərmək üçün. Video kartın da öz işləmə tezliyi var, biti var, o bitlə ölçülür. Yəni video kart nə qədər həcmi yüksək olsa, həmçinin əsas biti yüksək olsa. Məsələn, gəlin orada ekran çək. Yaxşı, biz kompüterin parametrini görmək üçün. Kimə istəyir ki, bizim kompüterin parametri nə? Windows yeri seçirsiniz. VX, DIA. Baxın, RAM 8 GB var. Prosesor neçədir? Core 7 2.4 GHz. İndi video karta bakın. Video kart display bölgəsində. Baxın, burada video kartın ümumi həcmi var. 2 GB. Bəli, 2 GB-a yaxın video kart var. Əsas video kartda nəyə diqqət olmalıdır? Bu bitər. Bax, işləmə tezliyi 60 Hz zəifdir, düzdür. Bir bu, bax bu hissə video kartı, bəzi video kartlar var ki, həcmi 1 GB-dir. Məsəl üçün, biti 256-dır. Bəzi video kartlar var, həcmi tutar ki, 4 GB-dir, biti 32-dir. Mən məsələyət görədim, 1 GB yaxşı. Çünki bu işləmə tezliyi ki var. Bu tezliyi nə qədər yüksək olsa, görüntüdə donma olur. Yəni, qrafikdən daha dəqiq verir. Video kart haqqında da məlumatımız olur. Deməli, ana platanın üzərində olan əmrlərdən bildik, çıxış portlarını öyrəndik. Çıxış portlarına bax. Çıxış portlarında hansılar printerdir, skanerdir, bilirsiniz, daxil etmə qurğuları var, xaric etmə qurğuları var. Bunlar haqqında da növbət dərsdə məlumat verəcək.